Anam, nə ilə bağlı aks edirsiniz, nə ilə bağlı? 2017-ci ili may ayının el əvvəlindən may hadisələr deyirlər, tərtər hadisələr deyirlər, ona görə burada yığılmışıq. Gəlmişik, hara getmişik deyirlər ki, burada general Hikmət Həsənov eləyib, gedin onunla xəbər alın. Bizim uşaqları, bizim balalarımızın işgəncə altında döyüb nə səbəbə öldürdüyünü gəlmişik soruşaq. Bəli, gəlsin, bizə canımızı cavab edin. Nərman qardaş hardadır? Nərman qardaş, indi şərab edir. Sakinlər deyir ki, onu hükmət qarşımıza... Buyur, deyin Nərman qardaş. Hansı cəza verirdilər, hansı cəza verirdilər, cavabımızı çağırmışdı. Səni yox, 5 nəfər. Yox, mənə əvvəl tək çağırmışdı, əvvəl Şəfadim qardaş. Dedi ki, belə-belə, şosə bələkələrdən məni söhürsünüz, mənə nələyək deyirsiniz. Dedim, mən ömrü boyu nələyək danışmamışam, baxa da bilərsən, yoxla. Dedi, xeyir, siz kişiləri demirəm, qadınlar yuva. Ondan biz də Təranə bacı da bizlə idi elə. Təranələr, Lalə. Dedi ki, gedin, dedim, bəs niyə görə bir şey edirsiniz? Dedi, mən dedi, ora gedəndə, Hikmət Həsənovla, Zakir Həsənov artıq dedi, uşaqların torbasını tikmişdi. Dedim, mən də onun səs yazıları var. Dedim ki, bəs niyə görə şey elədi? Dedi ki, artıq bizə dedi ki, buradan vaynasını siz aparacaqsınız. Dedim, mən də səhv eləmişəm. Amma dedi, səhvin böyüyü olar elə. Səhv nətər səhv olur ki, qəhrəmanlığa layiq oğlanlar döyüb öldürülür. Döyüb öldürülür. Şansı səhvdən gedir söhbət orada. Çıxsın Hikmət Həsənov, sən o bizə cavab versin. Şəxsən ailəm də, balalarım da, mən özüm Ağdam rayonunda olmuşam. Mən balamı... Ermənin gülləsi başımızın üstündən yağırdı. Mən balalarım qorxudan məktəbə gedə bilmirdilər. Cavab versin görə, 21-ci əsrdə. 3 gün orada ac, sus, Allaha and olsun ki, dedi, ağzımızda bir tikə belə loxma keçməyibdir. 3 gün səncərdə döyüşən oğlanı, aprel döyüşündə, 2016-cı ilin qısa müddətdə aprel döyüşündə döyüşən oğlanları niyə öldürdülər, niyə işgəncə verdirməyə aldılar? Erməni dayıları yollar, hiç öldürlər. Bizim evlatlarımızı erməni öldürsəydi, erməni gülləsi dəyisəydi, bəlkə təskinlik tapar bilərdik. Səbr eləyə bilərdik. Bizim evlatları öldürənlərin cəzasını istəyirik, cəzasını verilməyini istəyirik. Mən Cavid tanıyırdım, mən Qurban tanıyırdım, mən Ruslan tanıyırdım. Evimizdə oturub balamıza baxan adamlar olmuşuq. Mən balam 5 il postlarda deyirəm can qoyubdur. 5 il postlarda can qoyubdur. Xaş eləyirəm, sizdən xaş eləyirəm. Mənim adımın verilməyini xaş eləyirəm. Bəlkə o adam təskinlik tapa bilər. Fuad öldürəndə yaxşı olur, qaydasız, qanunsuz öldürəndə yaxşı olur. Biz ailəmizin adını tələb eləyəndə pis olur. Qanunsuz hərəkəti bir araşdırsınlar, baxınlar görə biz eləyirik, yoxsa onlar eləyirik. Dünyanın bir səhər dünyada bir dənə yer göstərilsin, hansısa bir dövlət göstərilsin. Düşməninə güllə atan işgəncə altında öldürülür. Bir dövlət göstərsinlər bizə. Bir insan göstərsinlər ki, bax, hansı dövlətdir. Cavab versinlər, bizə heç cavab vermir. Hikmət Həsənov, Babək Səmədli, Qiyas Abbasov, Teymur Məhmədov cavab versin bizə. Mənə deyirlər, biz haqq ədələt istəyirik. Cavab versinlər, bizə cavab versinlər. Biz bura yığışmış balalarımızı tələb edirik. Biz balalarımızı, evlatlarımızı tələb edirik. İki evlat alalım. Biz onu sevdik, qurmalıdır. Come on!
toxunmayın. Ne deyip göndereceğim? Ne?
Mən atamın qatilini gedib mən axtarıb tapacam. Mənim atam olası oğlan döyüldü. Niyə görə belə ləyaqsız şəkildə ölməli idi? Xayınlar dərin ailələrin adına. Ayır, mənim işləyən xayınlar. Niyə ki, niyə ki, xayş edirdim. Niyə gələk var ama? Bizim adımızı versinlər. Nə istəyirik ki biz dövlətimizdən? Biz istəmirik, haqqımızı tələb edirik. Qardaş, haqqımızı. Bir Azərbaycanlı qadını kimi, bir ana kimi, iki oğla da arası kimi. Ballarımız haqqını istəyirik. Telefonlarınızı təhvil verəsiniz? Yoxdur, telefonsuz alın. Yoxdur, mətbuatda, mətbuatda. Siz hər biriniz mətbuatda girəcəyəm, mətbuatda girəcəyəm. Bəli, bəli, qəbul olunasınız. Yoxlanasınız, qəbul olunasınız. Hə, oldu. Kimin qəbulunda? Kimin qəbulunda? Kimə deyim? Babək müəllim. Yox, babək yox. Biz gəlməyə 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 Məlumat veriləcək. Bəli, məlumat ya istəmirsən özü çıxsın, bizi burada qarşılasın. Özü bizlə danışsın. Niyə rahat olmasın? Bu uşaq niyə rahat olmuyor? Bir ara yapmıyor. İşkəncəylə. Bugün kendi günahı bulsun. Ay kız, yine sen de diyorsun. Ben yok işkəncəyə veririm. Bırak çıkma alayım ki sizin reisiniz. Size beni gönderipler. Ben de bırakmış durursun buranın reisiye. Ona göre ki ben size dedim ki yakın. Kabul olmasın. Ay sağ ol. Hikmet Esen oğlu. Hikmet. Ben ki sizden buraya dava dalaşa gelmedim ki. Yok yok. Sen gönderin. Sen gönderin. Bizim balalar. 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 Bizim Ama mehşafa bir tane tırnağı yüzünden. Bir şey olsun. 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 Bir ş
sərbəst olmasa olur. Qayda, bildirəsiz birbaşa gəlməz. Bat olmadan heç bir valideyn girməyəcək. Bat düzəldən gedəcək. Sual verəsə cavab olacaq. Yox, nə səs gəlir? Yox, yox, yox. Bir dəqiqə dinləyin. Ay, ay, ay. Siz onu dəyişdirmə deyin. Mən sizə, amma sakit olun, xahiş edirəm. Səs, belə səs gün qaldırmaqla heç nə əldə olunmur. Əldə olunmadan hamısı olunacaq. Zadı da yazdı. Hamınızın adınız yazılacaq xanım. Qəbul olunasınız, narahat olmasınız. Yələ bir-bir hamımız, bizi xanlar vəliyyət göndərir ki... Hamısı, kimlər ki ondan bağlı gəliblər, hamınız qəbul olunasınız, narahat olunuz. Biz sunkalar zirəyimiz var, verir burada, hamımız kompüt olunur. Narahat olunur, burada buraxış yeri var, sunkalarınız da qoyulacaq, narahat olunur. Biz çəkiləşən girəcək içəri, biz çəkiləşən girəcək. Oh, çaldaqlardan görəndə mən parçalanın, mən balamdan iyi olunur. Çəkiləşdən cazı verəsində girəm. Çəkiləşin olmasa yox, gələk yox. Birdən ola bilər, qatılaşdılar qaçan. Cinayəti boynuna alsın. İndi onda da yarı burada Gecə gündüz bizim yuxumuz da yoxdur. Hər gecə düşünürük, balalarımızı fikirləşirik, balalarımızın balalarını fikirləşirik. Balamız o boyda zulüm çəkib, əziyyət çəkib, ona qiymətləndirməyiblər. Öləndə o boyda 5 il dayanmadan posta işləyibdir. Bir dənə bayrağa layiq öldürünü elə gətirirlər. Bir bayrağa layiq olmayıb mənim balam. O meydini elə gətirdilər ki, qanun qayda yoxdur. Bəs niyə? O qədər şlakla, durbalarla vurmuşdular ki, kürək hissəsi var, bizə göstərmədilər. Anaya göstərmədilər ki, ana, nə bilim, dözə bilmək. Allah, hamısı görmüşdür, iki aylar da görmüşdür, atası da görmüşdür, qardaşlar da görmüşdür. Bizə ama Babək Səmidli gətirdi, meydi verəndə dedi ki, ürək tutması ilə gedirdi, poligonda gedirdi. Sual verdim ona, poligona ürək tutması, ürək xəstəliyi olan insanı yoxlamamış dətər verirsən. Yoxlamamış, yoxlamamış. O iş üstündə ölübdür, ay oğul, iş üstündə ölübdür o, iş üstündə ölübdür, yolda ölməyib, evdə ölməyib, xəstəliyi olmayıbdır. Onu bəs niyə bir bayrağa da olsa layiq
bilmirlər. Birisində bir bayraq da olsa, bu boyda zulüm əziyyət. Bir günü, onun iki gün, bir ili, iki sayılan oğlanın üstündə bir dənə bayrağı peş binif salıb gətirməmişdilər. Şərəfsizlər, vicdansızlar. Mənim balamı erməni gülləsdəyəsiydi, mənə bu qədər təsir eləməzdi. Mənim balamı ermənilər öldürsəydi, təskinlik tək tapardım, səbr eləyərdim. İndi deyirəm, heç olmasa bir dənə adın da olsa yüksəsinlər, adın da olsa versinlər. Mən onun adı ilə fərəh duyum, onunla bəlkə təskinlik tapam. Bəlkə onunla balaca səbr eləyəm, mən səbr eləyə bilmirəm, təskinlik tapamıram. Nə gecəm var, nə gündüzüm. Mən balamı axtarım, 2-6 aydır mən balamı yolunu gözləyirəm. Hərbiçilər görəndə mənim ciyarım parçalanır. Gəlir mətbuat. Mətbuat? Mətbuat gəlir. Yoxdur, mən sizin dediyiniz qaydada çatdırdım. Gəlmət olmasa gəlir. O tür balalarımız əlimizdə yox. Sinəmizə dağlar çəkiblər. Allahdan gecə gündüz bir anılar deyil. Ən əzizləri kimdirsə ondan görsün, ya Rəbbim. Biz Allahdan böyük qüvvə yoxdur. Onlar varına, dövlətinə, xarici milyonlara, ermənilərə aldığı pullara qısqanıblar onlar. Biz Allaha güvənirik. Erməni işləyən dolardı, ermənilərini öldürən dolardı. Tofiq Şahmıradov. Toruyu tora salıblar uşaqlar. Tofiq Şahmıradov, mənim şəkilimi qoyub oğluma, yazır ki, bu ana ayda 20 min bu zamanda pul xərcləyir. Mən deyirəm, gəmən yox, amma indi Tofiq Şahmıradov, bilirsiniz nələri çıxıb ortaya? Milyonları, villaları, bir givzaflı gəlinin ayının altında. Hardan alır Tofiq Şahmıradov mənim oğluma balacaq? Hardan almış o milyonları? Tofiq Şahmıradov, bilirsiniz kimdir? Kim ki özü imtihan verir? Girifdir, bunlara 3 min pulu verməyin, o oğulları yığdılar, qırdılar. Bax, odur, alçaq. Sənlə mən hələ sonra hesablaşırım, Tofiq Şahmıradov, görəsən. Səninlə qabaqlaşacaq mən, qoy. Allahına qurban olum, o oğlanlara qurban olum. Axtar var, sən o cinayətləri ölkəyə çıxardır. Çıxardacaqlar sonra. Gözlə, bu döyülən qapı günahsız. Müsibət, günahsız yerə də qalmaq. Axı, elin gizirin nə həddin eydi ki, altı sizin hidrantı öldürsün. Sizin kimi 22 qulluq eləmişdir, hə? 22 il qüsursuz xidmət edib. Aprel döyüşlərində ön xəttə döyüşən iki doğulanlardan biri olur. Döyüşən oğlanların hamısı bax verilir. Harada qeyrət doğullar var, məhv elədilər. Allah Allah məhv elədilər. Kəmalın oğlu. Kəmalın oğlu. Neydi onun adı? Kəmalın oğlu. Məcid, Məcid. Məcidin səs yasına qulaq asıram ki, deyir ki, Mübariz İbrahimov da xanidir, siz də xanisiniz. Çünki erməniyə güllə atıb bunlar axı. Bizim milli qəhrəmanı xaindir bunlar. İndi görün xain kimdir bunlar? Kimi qeyrətlə erməniyə güllə atıb bunlar? Biz Azərbaycanlıyıq. Biz Azərbaycan millətiyik. Bizim qəhrəmanımız Azərbaycan dövlətinə, Azərbaycan xalqına xidmət eləyirdi. Bunlar erməniyə bunlara güllə atıb dayılarını. Ona görə bizim balalarımızı belə elədilər. Erməni dayılarına güllə atıb balalarını. Şərəfimizə toxun. Ermən tərəfdən gələn bizə izləmələrimizi çıxartıb görüklər bizə. Güllə atan oğlanlarımızın şəhərlərdən çıxarış ver, şahidlərdən çıxarış ver, gecə kameralar çıxarış ver. Sən nəyisən ki, burada otururuq, İrəvan izləyirik. Hani sən çıxar ortaya. Mən deyirəm, bax, mən deyirəm, mənim oğluma bir cəfayız gəldi, sərf adımını bana göstər. Mən oğlu oğlu demirəm, amma siz xainsiz oğraşlar. Siz qüsursuz xidmət eləyənləri məhv elədiniz. Bir sərhədi nə günə qoymuşsunuz? Bir nəri biz evimizdə ota bilmirik. Etibar eləmirik biz sizə. Artıq biz sizə etibar eləmirik. Sərhədi yəsiz qalmaq.
məhkəmələrə verin. Məhkəmələrin niyə verəmir ki məhkəmə? Deyən də Babək Səlid dedi ki, gedin mən qanunlardan saldım. Siz gedin ölkə məhkəməyə verin. Niyə? Çünki ölkə məhkəmədə sən Həbs verirlər, balalarımız neçə illərdir vətənə, torpağa xidmət eləyirdi. Axırda özləri öldürüb, onu öldürənlərə də 2-3 il iş verirlər. Şərəfsizlər vicdansızlar pula satırmışlar. Hamısı mənim balam pula satırlar. Balalarımız çox sirbiliklər, ancaq balalarımızı elə eləyiblər. Uçuq evdə oturuz balalarımız bizim. Qanunun suz iş görürlər. Mən çəkmirəm. Mən heç bir hərbi götürmürəm. Hökumət öldürür mənim balamı. Mən yayımı dayandırmaq məcburiyyətindəyəm. Çünki indi mənim telefonuma əlmə alacaqlar və post patrol da çağırıblar. Mən yayımı dayandırıram, kadr sizdə qalsın. Prokuror baxır. Prokuror nə edir?
Məhkəmənin səhvini yəni. Məhkəmənin səhvini yəni. Məhkəmənin səhvini yəni. Bunların hamısı səhvini alır məhkəmənin. Məhkəmənin səhvini alır. Mənim ailəmiz şəxsi əlimə altında olan bu adama evə 9 dənə ölü olan adama 9 il iş verir. O nə tərəfə? O nə tərəfə məhkəmədən şəxsi? Balani, balani, balani. Gedir mi yayım? Toxta, toxta, toxta. Ana oldu sağa gedir mi? Gedir mi yayım? Post patrol gəlir, buna görə deyirəm. Post, ha, post patrol gəl. Bircə qırğı ölsə götürdən gəlir, təzə qapıdır. Özünə qızlarımın götürəndə buna. Kürəyini də qoxalım, kürəyini. Kürəyini qoxalım, verin buna. Yaxşı, yaxşı, ya bəs az iç. Boğazın gəlir, yaz iç. Az iç. Yaxşı. Nəsi? Nəsi? Üzünə gəl, qadınam, üzünə gəl, üzünə gəl. Üzünə gəl, alın bala, üzünə gəl. Üzünə gəl, üzünə gəl, qadınam, üzünə gəl. Üzünə gəl. Allah bu günə qoysun. Yavaş, az vur, az vur, sonra xəstələnəcəkdir. Allah sizi o günə qoysun. Amin. Allah sizi o günə qoysun, bizə köhnə olsun, sizə təzə olsun. Amin. Amin. Kimin valideynidir? Allah heç haqqa nasibin. Allah heç haqqına haqqa verməsin. Amin. Hamısı bunları biliyorlar var, arxası var, dayanı var. Bizim də Allahımız var. Bizim Allahımız var. Amin ya Rəbbim. Amin. Allah haqqına haqqa vermə Allah. Amin. Çıxsın da qarşında, çıxsın. Ata qayrımızı alacaq. Gəl buraya, gəl həçəriyə. Bu işi həçəriyə gətirəcəyik. Biz gətirəcəyik, həçəriyə. Mən gəlsəm görə yayınla gəlmək istəyirəm. Bura biliriz, hər bir hissəyə. Kimə təşəkkür edirəm? Ay qardaş, vallahi oğlum, mən 2 il 6 aydır mən deyək. Amma bu tərbiyə isə, bunu siz yaxşı bilirsiniz. Biz tələ bilirik. Bu təkcə bizim üçün yox, sizin üçün yox. Ümumiyyətlə, bu ölkənin təhlükəsizliyi ilə bağlı, sərhədimizin təhlükəsizliyi ilə düşmanlarımızın təhlükəsizliyi ilə bağlı bir də xahiş edirəm. Yəni bu məsələni burada olmaz. Burada bu hərbi hissəni çəkmək olmaz. Yaxşı, bizim uşaqlarımız iş üstündən yalan edirəm. Mən yığışlarım daima. Bizi Hikmət Həsənov özü qəbul etsin. Hikmət Həsənov qəbul etsin. Sizin tələbinizlə, sizin hal-hazırda elədiyiniz hərəkətdə tam tərs mütənasibdir. Mən sizə deyirəm ki, hərbi hissənin qarşısında, hərbi hissəni çəkmək, hərbi hissəni bir dəqiqə xahiş edirəm də sizə, hərbi hissəni yayımlamaq bu olmaz qanun. Yox, belə də hərbi hissənin qarşısında. Qanun müvafiq qaydada tədbir görəcəyik. Xahiş edirəm sizdən.
Mən yayımı dağılaşacağım. Dayandırma, get kənarda sən. Bu da olmaz. Ən azından görsən, valideynin oranı orada. Bu mənim peşəmdir. Sənin peşin hər bir sənin yapmaq olmaz. Bu mənim peşəmdir. Sənin peşin bu olmaz. Mən informasiya əldə edəm, Əliya. Dersinlər, bax, bir dəqiqə, bir dəqiqə. Sen baban olsaydı, sen hareket edin kime? Kardeşim, tut gene kardeşim. Gel, gel, gel. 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 Yayımı dayandıra bilmərəm. Dayandırma, sən burada eləyənməsən. Bizi paralandırma. Mən durub orada keçən temboli bura göstərəm. Temboli bu bina görünür. Bina görünür. Bina görünəcək. Mən oradan dayansam da görünəcək. Bu dedim dayansam da. Ticarət mərkəzi. Mən yayımı dayandıra bilmərəm. Bizim balalarımızdan paralandırma. Mən yayım dayandıram. Hər yerə çalamayın, dağlarda gəlməyin. Polis gəldi, bahi yaşadı, hərələrdə. Mən polis formasını görürsün. Mən polis görürsün, ülke giyimdəyin. Oldu bir de cümle elimizde forma var. Ne dəxli var? Bu da bir insan nədir? Mənim anamı kim? Kim onları çəkir? Hər bir şey. Sən get, sən get. Heç kim getməyəcək. Biz oturacağıq. Olsun, oradan dayanır. Mən o valideynə gətirib haşırdım. Mən deyirəm ki, yəni burada Pərbistan qarşısında olmaz. Keç bax ora. Olsa orduna görün, nə fərqi var? Yox, fərqi çoxdur. Heç bir fərqi də yoxdur. Keçin ora zəhmət olmasa. Gəlin bura. Gəlin bura, onları görə bilərmə. Tutun zəhmət olmasa. Mən heç bir qanunsuzluq. Ən birinci qanunsuzluq siz elə çəkdim. Siz mənə özünüzü təqdim eləmə. Ən birinci qanunsuzluq. Rəis müavinəm, alın əflatındır. Üzürsən, siz mənə... Rəis müavinəm. Siz mənə əflatın bəy. Ən birinci qanunsuzluq siz elədiniz ki, siz özünüzü mənə təqdim eləmədiniz. Yox, yox, yox. Tamamilə qanunsuzluq. Xeyr, tamamilə qanunsuzluq. Zor təqdim eləmirik, sizi təqdim eləmirik. Siz mənə onu elə deyirsiniz ki, eləməsiniz, nəmin cüzə şişim edirsiniz. Təqdim eləyirsən başdan ayağa, orada mən orada seçim. Qeyri etik hərəkət yoxdur. Xaç eləmirik, gəl burun, qolları dəvət edirik. İşlərin burada görsünüz, tələmin etsin, yenə sizə görə bilər. Gəlin bura. Yo, yo, mən yayımı dayandıra bilmərəm. O da orada heç kəs gəlməyəcək bura. Sən dayan burada. Mən onu yaxınlaşdırıram, götürürəm kadrımı. Yəni birbaşa cinayət məcəlləsinin özü pozur qanunları. Sən ged ora, o zaman qəbul edəndə mətbuatsız bir adam girməsin içərə. Sən ged ora, sən seçimdən bir şey eləmişsən. Məndə yer azdır. Ev yox, sən denən ki mətbuatsız olsa. Mən yox, mən səni burada qoymaram. Gedə get, narahat olma. Məlim, fərisi sən məlim. Narahat olma.